Salam uşaqlar, nətərsiniz? Salam müəllim. Bu uşaq deyir ki, mən mənə daş keçmir. Mən də gəldim ki, görmə daş keçir. Nətər, yəni maraqlılarım da bunlar. Xoş gəlib, gəlsin görüm nə deyir bu. Ay uşaq, deyirəm görüm, iki dəfə ki neçə eləyir? 2 dəfə 2 5. Ayda çarıqlı bir. 2 dəfə 2 4 eləyirmiş. Müəllim, birinci salam verirlər. Gəl salam sonra danışaq. Salam, salam, salam. Aleyküm salam. Salam müəllim, salam. Bu uşaq deyir ki, müəllim mənə dərs keçmir. Bu çıxılı uşaq deyir. Oo, uşaq niyə yalan deyirsən, hay? Ata yalanla deyir. Bu müəllim mənə dərs keçmir. Gəl gedir durur müəllimlərin yanında, uşaqlarla söhbət edir, tort yeyir. Gah çay içir, gah şir çay içir. Həqqi uşaq, düz deyirsən. Müəllim, sən mənə yalan danışsan. Səni bu məktəbdən çıxartdırmasam. Əhə, nağarasa, nə eləyəsən, yaxşı eləmişəm. Əlimin dəstindən gəlib. Yaxşı elədim. Qoy səhər əsasın, gör sən nağarıram mən. Gedin burdan, tez olun. Ağıllı balam, gəl gedək. Sabahlar məktəbi müəllimin başına yıxacam. Gəl gedək. Bunlara bax ya, nə tədə bəslədirlər. Hə, uşaqlar, harda qalmışdıq? İndi başlayaq yazmağa. Onlara fikir verməyin. Ata mən nətər olacaq sabah? Hə, uşaq, bu səhər açılsın, gedəcəyik mənim yanına. Müəllimlə mən söhbət eləyəcəm. Urra! Hə, hə, hə. Qoy səhər açılsın, gediş. Ay ata, gəl gedək. Səhər açılır. Yaxşı, gəlirəm, gəlirəm. Yenə gəldiniz siz. Düzdür, gəldim. Gəldim ki, bu oğlumu məktəbdən çıxartmağa. Xoş gəldiniz, gəlin, gəlin. Görürsünüz, başına oynasıram. Sən mənim başımı oynasasan, deyə gördün. Başımı nə oynasan, hə? Fikrim sənə var. Alın bu sənədlər, bu da sənin uşağın. Getdiniz, e? Sağ olun. Bu da filmin sonu. Salam uşaqlar, bizə baxmağı unutmayın. Salam uşaqlar, bizə baxmağı unutmayın. Like atın, abunə olmağı unutmayın. Sağ olun.